Salam əziz və hörmətli kanal izləyicilərimiz, xoş gördük yeni bir gündə bir daha salamlayıram sizləri. Bugün sizlərə Xırdalan şəhərindən düz texnikumun dörd yolunda yerləşən 18 mərtəbəli binanın 4-cü mərtəbəsində 84 kvadrat 2 otaq 3 cəmət mənzil çəkib təqdim etməyə gəlmişik. Çəkilişə başladıq mənzilimizin qonaq otağından. Ümumi geniş planda götür qonaq otağı zəhmət olmasa. Bax, burada belə bir eyvan hissəsi var, hörmətli izləyicilər. Buyurun. Burada sadəcə qabağında şey var, açma var. Yəni burada kombinin aparatıdır, qazıdır, sayğacıdır, hər şeyi var. Görürsünüz, belə bir geniş bir eyvanı var. Mənzilimiz kubçalı mənzildir, ipoteka yararlıdır, hörmətli izləyicilər. Gəl bura zəhmət olmasa. Bax, belə bir dəhliz hissəsi var. Görürsünüz, burada mətbəx yığılıb koridorda, hörmətli izləyicilər. Girən kimi belə sol tərəfdə mətbəxidir. Burada belə bir görürsünüz dolabı var. Modemi də var, damofon da var. Bura sanitar qovşağıdır, ayrı-ayrı var. Götür bunu bura zəhmət olmasa. Onu seç. Buranı seç. Bura bir yataq otağıdır. Hörmətli izləyicilər, görürsünüz, belə bir yataq otağı var. Kombisi də var, radiatorlar da qoyulub, kombin aparatı da var. Keçək növbəti otağı təqdim edeyim sizə. Bu da növbəti otaq. Gəl bura zəhmət olmasa. Buradakı mebellər qalacaq. Bax, bayaqki eyvan otağı, hörmətli izləyicilər, bax. Gəl bir dənə eyvanı götür zəhmət olmasa. Buradan da çıxış var. Bayaqki qonaq otağından da çıxış var idi eyvana. Belə geniş bir eyvan var. Eyvan da ki, yəni bağlanıb da, yəni belə də çox belə bağlanıb. Bir daha vurğulamaq istəyirəm, mənzil 84 kvadrat, 2 otaq, 3-ə 1 DK mənzildir, hörmətli izləyicilər. Mənzil kubçalıdır, ipoteka yararlıdır. Qiyməti də qiymətdə 125 min manat. Yəni kim almaq istəsə Allah xeyrini versin. Buyurub əlaqə saxlaya bilərsiniz. Nömrəmiz də profildə var. Ən əsası videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Sağ olun, var olun.